Bugün Bakı Şəhəri üzrə Təhsil İdarəsinin müdürünün səsləndirdiyi bir fikir yenidən suallar yaratdı. Mehriban Vəliyeva qeyd etdi ki, əks göstəriciləri olan şəxsləri kütləvi mühitə buraxıb, digərlərini risk altına ala bilmərik. Təhsil işçilərinin vaksinasiya prosesi ilə bağlı keçirilən görüşdə daha nələr danışılıb, siz də eşidin. 35 minə yaxın təhsil işçisinə vahid əks göstəriş sertifikatı veriləcək. Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev bu barədə açıqlama verib. Müşavir artıq avqustun 9-undan əks göstərişə dair arayış formasının hazırlandığını da açıqlayıb. Hansı bir allergi klinik ya bir hansı yüngül şəkərli diabet olanlar getdilər poliklinikalardan hansı forma arayışlar gətirdilər və bizə təqdim olundu və bu əks göstəriş kimi göstərildi. Amma avqust ayının 9-undan Səhiyyə Nazirliyi və təbib tərəfdən vahid əks göstəriş haqqında arayış forması hazırlanıb və poliklinikalarda bu verilir. Və biz keçən həftədən rayon təhsil şöbələrinə də tapşırıq verdik ki, həmin o bizim 35 minə yaxın əməkdaşımız gelib ya bu əks göstəriş haqqında sertifikatı vahid formada, yəni Səhiyyə Nazirliyinin verdiyi vahid formada sertifikatları təqdim edirlər ki, bunlar vaksinasiya, bunlara vaksinasiya olmaz. Amma mən düşünürəm ki, əksər insanlar bu əks göstəriş sertifikatını almayacaqlar. Təhsil işçilərinin vaksinasiyasına həsr olunan webinarda əks göstəriş sertifikatı ilə bağlı daha bir məsələyə də aydınlıq gətirilib. Belə ki, Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva COVID-19 pasportu olmayan təhsil işçiləri ilə bağlı məhdudiyyətlər olacağını diqqətə çatdırıb. Hər hansı bir təhsil işçisi, xüsusilə də müəllimlər, vaksinasiyadan keçiblərsə və vaksin pasportları varsa, onlar rahat deməli, tədrisə cəlb olunacaqlar. Çünki onlar risk yaratmayacaqlar. Nə özləri üçün, nə öz səhhətləri üçün, nə də digərləri üçün. Amma bayaq qeyd etdiyim kimi təhsil özü kütləvi sahə olduğu üçün, eyni zamanda orada şagirdlər, yəni aşağı yaş qruplarından olan şəxslər, daşıyıcı olduqlarına görə biz əks göstərici olan şəxsləri risk qrupuna ata bilmərik. Yəni onların səhhətlərinə biz problem yarada bilmərik və başqaları üçün də problem yarada bilmərik. Yəni ki, burada müəyyən məhdudiyyətlər olacaq və o məhdudiyyətlər haqqında yəni ki, dəqiq fikirlər söylənəcək. O ki, qaldı vaksinasiyaya cəlb olunan təhsil işçilərinin sayına, bugünə kimi ümumilikdə 137 min təhsil işçisi peyvəndləmə prosesinə cəlb olunub. Bölgələrə gəldikdə Bakı üzrə 22 mindən çox təhsil heyətinə hər iki doza vaksin vurulub. Bundan başqa rayonlar üzrə vaksinasiya prosesində Qazax, Yardımlı, Astara, Neftçala, Gəncə, Zərdab rayon təhsil şöbələri liderdir. O da məlum oldu ki, bugünə qədər 25.370 şagird, 15.128 işçi heyəti koronavirusa yoluxub.